Musiqiləriyle əbədləşən bəstəkar əsərləriyle könüllərdə taxt quran Tofiq Quliyevin abidəsinin fevralın 8-də açılış mərasimi olub. Azərbaycan musiqi mədəniyyətinin tarixində misilsiz xidmətləri olan sənətkarın sevilə-sevilə ifa olunan, böyük məhəbbətlə dinlənilən əsərləri onu həm ölkəmizdə, həm də ölkəmizin hüdudlarından çox-çox uzaqlarda tanıdıb. Tofiq Quliyev 1917-ci il noyabrın 7-sində Bakı şəhərində dünyaya gəlib. 12 yaşında Azərbaycan Dövlət Konservatoriyası yanında peşə məktəbinə, 1934-cü ildə konservatoriyaya daxil olub. Təhsilini davam etdirmək üçün Moskva Dövlət Konservatoriyasına dahi bəstəkar Üzeyir Bey Hacıbəylinin təşəbbüsü ilə göndərilib. 1939-cu ildə vətənə dönən bəstəkar Qırmızı Ordu ansamblını yaradıb. Tofiq Quliyev pedagog kimi də Azərbaycan musiqi sənətinin inkişafında böyük xidmətlər göstərib. Uzun illər konservatoriyanın müəllimi işləyib. 1990-cı ildən ömrünün sonuna dək Azərbaycan Bəstəkarlar İttifaqının idarə heyətinin sədri olub. O, öz ölməz əsərləri ilə yaddaşlara köçüb. Bəstəkarın musiqi ilə döyünən qəlbinin duyğuları məhəbbətdə, dostluqda, ilkbaharda, Bakı gecələrində və daha neçə mahnılarda əbədləşib. Tofiq Quliyev eyni zamanda Azərbaycan kino sənətinin inkişafında misilsiz xidmətləri olan sənətkardır. 70-dən çox filmə musiqi bəstələyib. Səbuhi, Ögeyana, Görüş, Bəxtiyar, Onu Bağışlamaq Olarmı, Telefonçu Qız, Nəsimi və digər filmlərə yazdığı musiqilər həm də ayrıca mahnılar kimi ifa olunur. Böyük bəstəkarın sənətinə Azərbaycan xalqı, Azərbaycan dövləti tərəfindən hər zaman maraq, diqqət və qayğı göstərilib. Bəstəkarın yaşadığı binaya xatirə lövhəsi vurulub. Paytaxtın küçələrindən birinə adı verilib. Bakı şəhərində adını daşıyan musiqi məktəbi var. Bu ilin fevralında isə könüllərdə özünə abidə quran Tofiq Quliyevin xatirəsi yenidən anılıb. Abidəni heykəltaraş Tural Rıza Quliyev hazırlayıb. Heykəltaraşın sözlərinə görə abidənin hazırlanmasına 3 ildən çox vaxt sərf olunub. Bəstəkarın abidəsi isə keçmiş Bakı mehmanxanasının yerində salınmış parkda ucaldılıb. Əsrlər keçəcək, bəstəkarın yaratdığı möhtəşəm əsərlər daim yaşayacaqdır. Onu unudulmağa qoymayan təkcə əsərləri deyil, həm də gözəl insan olması xalqın sevgisini qazanmasıdır. Gör neler söyleyir kuşların sesi. Yüreğimi deşirir en hoş arzular, arzular. Düğümden düşmeyir, düğümden düşmeyir.